Həbs edilən icra başçılarının sayı artır. Amma o rayonların deputatları hələ də istifasını özlərinə borc bilmir. Bu barədə Real Partiyasının sədri İlqar Məmmədov öz Facebook hesabında yazıb. O bir il əvvəl deputatlara etdiyi çağırışı xatırladıb və qeyd edib ki, icra başçısı həbs edilən rayonları təmsil edən deputatlar könüllü istifa verməli və yenidən seçkiyə qatılmalıdırlar. Birincisi, əgər prokurorluq onları bu qədər aşkar cinayətlərin törədilməsində şübhəli bilirsə və sən deputat olaraq İndiyədək buna yaxın bir mövzuda ictimai çıxışlar etməmisənsə, istifa ver, rayonda təzədən seçki keçirilsin. Yerli cəmaat səni haqlı bilirsə, deputat işinə davam et. İkincisi, ötən parlament seçkiləri haqda ATƏT-in yaydığı rəydə birbaşa deyilir ki, bir sıra yerli dövlət qurumları namizədlərə qanunsuz təzyiqlər göstərirdi və nəticədə onlar öz namizədiklərini geri götürürdülər. Bunu məhz hansı icra başçılarının etdiyini yazmasalar da, kriminal şəbəkə qurumda şübhəli bilinən icra başçıları şübhələnəcəyimiz bir nömrəli şəxslər olmalıdır. Beləliklə, həmin dairələrə aid deputatların üzərində istifa ikiqat siyasi borc kimi durur.